Bir rafizi dedi ki, biz şey eləmirik. Peyğəmbər o onu kim deyibsə desin, onun ümumiyyətlə şiəlikdən xəbəri yoxdur. Heç mən onu Əhl-i Beytdən də saymıram. Əgər o adam, sənin dediyin adam, rafizi dediyin adam deyibsə də ki, biz imamları peyğəmbərlərdən üstün tutmuruq, o adam şiə deyil. Və yaxud da ki, şiəlikdən ümumiyyətlə xəbəri yoxdur, cahildir. Allah Adəmi, Nuhu, İbrahimin nəslini və İmranın nəslini seçib aləmlərdən üstün etdi. Bunlar öz qövmünə qarşı İbrahimə verdiyimiz dəlillərimizdir. Biz istədiyimiz kəsi dərəcə-dərəcə ucaldarıq. Şübhəsiz ki, Rəbbin müdrikdir, biləndir. Biz ona İshağı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönəltdik. Bundan əvvəl Nuhu da doğru yola yönəltmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Zəkəriyanı, Yəhyanı, İsanı və İlyası da. Hamısı əməli salihlərdən idilər. İsmaili, Əlyəsəni, Yunusu və Lutu da. Hamısını aləmlərdən üstün etdik. Onların atalarından, nəsillərindən və qardaşlarından bəzilərində. Onları seçdik və düz yola yönəltdik.